1918-ci il mayın 28-də yaradılan Azərbaycan Xalq Cümhuriyyəti Müsəlman şərqində ilk demokratik respublika olmaqla yanaşı, xalqımızın tarixində mühüm bir hadisə idi. Belə ki, əsrlər boyu müstəqillik arzusu ilə yaşayan xalqımız nəhayət ki, öz müstəqil dövlətinə sahib oldu. Azərbaycan Xalq Cümhuriyyəti elan olunandan sonra xarici qüvvələr onun devrilməsi üçün bütün imkanlardan istifadə etməyə çalışarkən, Osmanlı Türkiyəsinin göstərdiyi hərbi və siyasi yardım milli dövlətçilik tariximizdə çox mühüm rol oynadı. Çətin beynəlxalq və mürəkkəb geosiyasi şəraitdə müstəqilliyini elan etmiş, eləcə də hərbi köməyə böyük ehtiyacı olan Azərbaycan Xalq Cümhuriyyəti ilk addım kimi Türkiyə ilə müqavilə bağlamağa qərar almışdı. Belə ki, 1918-ci il iyunun 4-də Batumda Osmanlı Türkiyəsi ilə Azərbaycan Respublikası arasında dostluq müqaviləsinin imzalanması Azərbaycan xalqı üçün həyat əhəmiyyətli sənəd olmaqla yanaşı, Cümhuriyyət hökumətinin imzaladığı ilk dövlətlərarası müqavilə idi. Müqavilə şərtlərinə uyğun olaraq Mürsəl Paşanın komandanlığı altında 5-ci Qafqaz firqəsi Azərbaycana göndərildi. Həmin diviziya və general-leytinant Əliyağa Şıxlinskinin komandanlığı ilə əsası hələ 1917-ci ilin dekabrında qoyulan, lakin mürəkkəb tarixi şəraitdə lazımınca formalaşa bilməyən Azərbaycan hərbi qüvvələri Qafqaz İslam Ordusu adı ilə vahid strukturda birləşdirildi. Bu struktura rəhbərlik Nuru Paşaya həvalə olundu. İyunun 26-sında Müsəlman Hərbi Korpusunun Azərbaycan korpusuna çevrilməsi ilə mühüm addım atıldı və faktiki olaraq ilk milli ordu yaradıldı. Qafqaz İslam ordusunun hissə və bölmələri bu struktur yaranan gündən Azərbaycanın istiqlaliyyətini məhv etmək üçün irimiqyaslı hərbi əməliyyatlara başlamış Bolşevik Daşnak qüvvələri ilə ağır döyüşlərə atıldı. Azərbaycan hökuməti və bütün Azərbaycan xalqı tərəfindən hər tərəfli dəstəklənən Qafqaz İslam ordusunun Türk və Azərbaycan hərbi qüvvələri Gəncə ermənilərinin tərk silah edilməsində Qaraməryəm, Kürdəmir, Şamaxı, Binəqədi döyüşlərində və s. vuruşmalarda hərbi tapşırıqların icrasında misilsiz sücaət göstərdilər. Bolşevik Daşnak qüvvələrinə ağır zərbə endirilərək onları bütün cəbhə boyu geri çəkilməyə məcbur etdilər. Qafqaz İslam ordusunun zəfər yürüşünün zirvəsi isə 1918-ci il sentyabrın 15-də Bakının azad olunması oldu. Yüksək hərbi peşəkarlıqla planlaşdırılan əməliyyat qısa zamanda müstəqil Azərbaycan dövlətinin paytaxtı Bakının azad edilməsi ilə nəticələndi. 102 il bundan əvvəl, 1918-ci il sentyabrın 15-də Nuru Paşanın rəhbərliyi etdiyi Qafqaz İslam ordusu və Azərbaycan korpusu Bakıya daxil olaraq şəhəri erməni bolşevik işğalından azad etmişdir. Bakı uğrunda döyüşlərdə 5-ci Qafqaz diviziyası 1300-ə qədər şəhid verdi. Ümumilikdə isə iyunun ortalarından sentyabrın 15-inədək Qafqaz İslam ordusunda döyüşlər zamanı şəhid olanların sayı isə təxminən 4000 nəfər olmuşdur. Qeyd etmək lazımdır ki, Qafqaz İslam ordusunun və Azərbaycan ordusunun 1918-ci ildə birgə həyata keçirdikləri əməliyyatlar o dövrdə Azərbaycanın ərazi bütövlüyünü təmin edərək bugünkü müstəqilliyinin də təməlinin qoyulmasında mühüm, şərəfli və əlamətdar hadisə idi. 2018-ci il sentyabrın 15-də keçirilən və Bakı şəhərinin azad edilməsinin 100 illiyinə həsr olunmuş parad iki qardaş dövlətin 100 il bundan əvvəl olduğu kimi hər zaman bir-birinin yanında olmasını bir daha sübut etdi. Qeyd etmək lazımdır ki, iki ölkə arasında hərbi əlaqələrin inkişafına təkan verən ən önəmli amillərdən biri də bir sıra birgə hərbi təlimlərin keçirilməsidir. İyul ayının sonundan Azərbaycanda başlayan geniş miqyaslı Türkiyə Hərbi Hava Qüvvələrinin Turaz Qartalı 2020 birgə taktiki uçuş təlimləri təkcə Azərbaycan ordusunun güclənməsinə deyil, eyni zamanda bölgədə sülhün və təhlükəsizliyin təmin olunmasına yönəlib. Tərəflər arasında hərbi əməkdaşlığın digər vacib tərəfi müdafiə sənayesi sahəsində əməkdaşlığın genişləndirilməsidir. 2020-ci il iyulun 12-sində Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində təcavüzü nəticəsində yaranan gərgin hərbi vəziyyətlə bağlı Türkiyə Cümhuriyyəti tərəfindən Ermənistanın Azərbaycana son hücumları kəskin şəkildə pislənmişdir.